Biznes sahipleri, xüsusilə də kiçik və orta sahibkarlar pul lazım olduqda ya kimdənsə borç tapır, ya da banklara üz tuturlar. Mütəxəssislər isə tövsiyə edirlər ki, qabaqcıl beynəlxalq praktikada oxşar vəziyyətə düşən iş adamı bazarı araşdırıb, məsələn, istiqraz buraxa, yaxud şirkət səhmlərinin bir qismini sata bilər. Bununla da hər ay kredit ödəmək zərurəti ilə üzləşmədən də lazımi vəsait əldə edib işlərini yoluna qoya bilərlər. Azərbaycanda isə qiymətli kağızlar bazarının potensialı çox böyükdür, amma burada sahibkarların iştirakını yetərincə görmürük. Ətraflı sujetdə. Qiymətli kağızlar bazarı kiçik və orta biznes üçün alternativ maliyyələşmə imkanı yaradır. Burada banklardan fərqli olaraq həm girov təminatı yoxdur, həm də daha ucuz maliyyələşmə imkanı var. Bakı Fond Birjasında 2020-ci ilin yanvar-avqust ayları ərzində qiymətli kağızlar üçün keçirilən əməliyyatların ümumi həcmi 7 milyard manatdan çox olub. Amma korporativ istiqrazların payı 24% təşkil edib. Bazardakı dövriyənin əksər hissəsi dövlət qiymətli kağızlarındır. Sahibkarların birjada iştirakı yetərincə olmasa da bazarın imkanları böyükdür. Ölkəmizdə kiçik və orta sahibkarlığın inkişafının xüsusilə önəm kəsb etdiyini nəzərə alsaq, mövzu kifayət qədər aktualdır və müəyyən tədbirlər görülməlidir. Yeni şirkətlərə qarşı olan tələblər qiymətli kağızlar bazarında, məsələn, emisiya buraxılışı və yaxud da deyək ki, hətta onların müvafiq o tarifləri var, deyək ki, Milli Depozit Mərkəzində qiymətli kağızlarının reyestrinə bağlı olan tariflər. Yəni, o tariflərin yenidən nəzərdən keçirilməsində ola bilər. Və tələblər ki var, hansılar ki iri şirkətlərə qoyulur, kifayət qədər ciddi tələblərdir. Kiçik və orta biznesdə bu nisbətən daha da sadələşdirilə bilər. Yəni, bu, biraz da onları həvəsləndirilə bilər bu prosesə. Azərbaycanda iqtisadiyyatın başqa sektorları ilə haradasa eyni zamanda təşəkkül tapmış qiymətli kağızlar bazarı ötən müddət ərzində maliyyə sisteminin ən zəif halqası olaraq yerində sahib desək yanılmarıq. Mərkəzi Bank da bunun fərqindədir və müəyyən işlər görməyi planlaşdırır. Kapital bazarının inkişaf etdirilməsi, kütləvi təklifin artırması üçün həm strateji hədəflər müəyyən edilmişdir, həm bu istiqamətdə işlər həyata keçirilir. Buna nümunə olaraq qanunvericiliyin təkmilləşdirilməsi, bazar infrastrukturunun təkmilləşdirilməsi, emitentlərə tariflər və vergilər üzrə güzəştlərin verilməsi, məlumatlıq səviyyəsinin artırılması, maliyyə vasitəsinin təkmilləşdirilməsi kimi görülən işləri qeyd eləmək olar. Hal-hazırda bu işlərin görülməsi ilə bağlı həm beynəlxalq maliyyə təşkilatları ilə, həm də bazar iştirakçıları ilə intensiv işlər aparılır. Qeyd edək ki, mövcud şərtlər daxilində də real biznesin qiymətli kağızlar bazarına çıxış imkanları var. Amma bir çox şirkətlərin bundan xəbəri yoxdur. Deməli, onların məlumatlandırılmasına ehtiyac var. Digər əsas məsələ isə sahibkarların buna hazır olmasıdır. Yəni, sahibkarlar korporativ idarə etməni, maliyyə hesabatlarını şəffaf və əlçatan etməlidir ki, investorlar üçün maraqlı olsunlar. Elvin Əliyev, İlqar Abdullayev, İTV Xəbər.